Salam, hər vaxtınız xeyir olsun. Hörmətli müəllimlər, əziz abituriyentlər və dəyərli izləyicilər. Bugünkü mövzumuz isə qədim Çin və Hindistandır. Yeni dərsdə əsasən bunun izahını verməyə çalışacağam. İzah verməmişdən əvvəl bir neçə elan nəzərinizə çatdırım ki, istər sınaq qruplarımıza, istər onlayn abituriyent, istərsə də onlayn sertifikasiya hazırlığına qeydiyyatımız davam edir. Dərslərimiz həftədə 3 dəfə keçirilir. Sınaq qruplarımızda isə dərslər 2 dəfə olmaq müddəti ilə istər yeni dərsliklərə əsasən olan mövzuların mövzu sınav testlərini işləyirik, bölmə sınav testlərini işləyirik, qarışıq və ümumi testlər həmçinin Dövlət İmtihan Mərkəzinin indiyənə qədər istifadə elədiyi qəbul sualları, model sualları, OTK-nın sınaqları və dövlət sınaqlarında istifadə olunan sınaqlardan ibarət test tapşırıqlarını işləməklə bilik bazamızı möhkəmləndirib qəbul imtihanında 25 və daha üzəri yazmağı qarantiləyə bilərsiniz ki, bu arada ölkənin istənilən bölgəsindən qoşula bilərsiniz, çünki bu onlayn formada həyata keçirilir və bir daha nəzərə çatdırım ki, həftədə 2 dəfə olmaqla həyata keçiriləcək ki, bütün sualların izahı verilmiş videolar qrupa da göndərilir. Siz həm mənimlə testləri işləmə imkanınız olur, həm də sonradan videoları izləməklə mövzu sınaq testlərindəki sualların cavabını bir daha müəyyənləşdirmiş ola bilirsiniz. Çin Asiya qitəsində yerləşən qədim sivilizasiyaların məskəni olduğu ərazilərdən biridir ki, Çinin ərazisindən Xuanxe və yansız çayları axırdı ki, həmin o çaylar vaxtaşırı aşıb daşırdılar və ona görə də Çinlilər məhz Xuanxenin min fəlakət çayı, belə desək Çinin bir növ baş bəlası adlandırırdılar bu çayı. Üçüncü, ikinci minliklərdən itibarən dediyi ilk sivilizasiyalar meydana gəldi və bir neçə dövlət yarandı, bir neçə quldar dövlət yarandı. Həmin o bir neçə quldar dövlət öz aralarında mübarizə aparırlar və eramızdan əvvəl 4-cü, 3-cü əsrlər Çində vuruşan padşahlıqlar dövrüdür. Burada bayaq Çin dövləti uğrunda bunlar mübarizə aparırlar, öz hakimiyyətlərini genişləndirməkdən ötəri mübarizə aparırlar. Vuruşan padşahlıqlar dövründə isə ən güclü onların sırasından məhz Sin padşahlığı ortaya çıxır ki, Sin padşahlığı Çini vahid halda ilk dəfə birləşdirir. Sin padşahlığının ordu quruluşunda isə çox fərqli bir taktikadan istifadə olunur ki, hücum edən gənclər olurdu, müdafiədə qalanlar isə məhz yaşlılar olurdu, daha təcrübəlilər müdafiədə qalırdılar. Sin padşahlığının hökmdarı Sin Şuxuandi eramızdan əvvəl 221-ci ildə yerdə qalan bütün padşahlıqları birləşərək vahid imperiya yaradır, vahid dövlət yaradır. Sin Şuxuandi eramızdan əvvəl 221-206-cı illərdə hakimiyyət olmuşdur, mərkəzi hakimiyyət gücləndirir, bölgələri idarə etmək üçün məmurlar təyin edilir, onlar da birbaşa mərkəzi hakimiyyətə tabi edilər. Sin Şuxuandinin dövründən etibarən vahid yazı, ölçü, çəki, pul sistemi tətbiq olunur. Bundan əlavə olaraq qeyd edeyim ki, ölkə 36 vilayətə bölünür, hər vilayətə isə bir məmur təyin edilir, vilayət başçısı təyin edilir, onlar da birbaşa mərkəzi hakimiyyətə tabi edilər və Sin Şuxuandinin dövründə, onu da deyək ki, 214-cü ildən etibarən Çin səddi tikilməyə başlayır ki, Çin səddi bundan əvvəlki mövzumuzda da qeyd elədik ki, məhz qədim türklərə, hunlara qarşı idi ki, qədim Şumer və Hun dövləti mövzusunun izahını da bax burada yerləşdirəcəyim karta daxil olaraq izləyə bilərsiniz. Çin səddinin tikintisi isə 1000 ildən çox davam edibdir. Yəni Çin səddinin tikintisini biz ümumiyyətlə dərsliklərdə keçmirik. Hansı sülalənin dövründə tikintisi başa çatdı, tamam mı? Yəni bunu heç vaxt qarışdırmayaq. Çin səddi məhz Sin Şuxuandinin dövründən etibarən tikilməyə başlayır türklərə qarşı, bir daha vurğulayım. Çox qəddar bir şəxs olubdur. O mərkəzi hakimiyyətə qarşı baş verən çıxışları amansızlıqla yatırır və onun ölümündən sonra eramızdan əvvəl 206-cı ildən etibarən artıq bölgəni idarə etməyə başlayır Xan sülaləsi. Xan sülaləsi eramızdan əvvəl 206-dan bizim eranın 3-cü əsrin əvvəllərinə qədər hakimiyyətdə olmuşdur. Xan sülaləsinin dövründə təhsilə, elmə böyük önəm verilir. Və Xan sülaləsinin dövründə Çin əhalisi vahid xalqa çevrilir. Xan sülaləsinin dövründə vahid xalqa çevrilir. Hunların hücumu yenə davam edir. Yəni türklər yenə hücumlarını davam elətdirirlər. Ölkə üzərinə hunlarla mübarizə davam elətdirilir. Mehdi Tanhu ilə eramızdan əvvəl 200-cü ildə Pinçen müqaviləsi imzalanır. Bundan əlavə deyim ki, artıq eramızdan əvvəl 2-ci əsrdən etibarən Çində böyük ipək yolu çəkilir ki, böyük ipək yolu sayəsində də Çində olan yollar məhz ticarət yolları, dünya ticarət yollarına qoşulmağa başlayır ki, böyük ipək yolu vasitəsilə həm Çinlilər ticarət əlaqələri saxlayırdılar. Bu düz Çindən başlayırdı Avropaya, Qafqazdan İspaniya, Afrikanın şimalına qədər davam edirdi. Həm də Çinlilər bax bu ipək yolu vasitəsilə qarətçilik məqsədlərindən talançı yürüşlər də istifadə edirdilər, o məqsədlə də istifadə edirdilər. Həmçinin Xan sülaləsinin dövründə deyək ki, Konfutsi təlimindən danışaq. Konfutsi təlimi Sin sülaləsinin dövründə qadağan olunur. Eramızdan əvvəl 6-cı əsrdən etibarən artıq yayılmağa başlamışdı. Amma Xan sülaləsinin dövründə isə vahid ideologiya, dövlət ideologiyasına çevrilməyə başlayır. Bu arada nəzərinizə çatdırım ki, vahid xalqa çevrilən
dedik ki, dövr kimin dövründə oldu? Xan sülaləsinin dövründə oldu. Ona görə Çində yaşayan əhali indi də özünü məhz xan adlandırır. Yəni Çinin indiki müasir əhalisi də özünü xan adlandırır. Çinin işğalçı müharibələr nəticəsində Çin Vietnamı ələ keçirdir, Vietnamın bəzi vilayətlərini ələ keçirdir, Koreya yarımadasına doğru hücumlar eləyir və Koreyanın da bəzi torpaqlarını ələ keçirdir ki, Xan sülaləsinin dövründə ərazi daha da genişlənir. Xan sülaləsinin apardığı işğalçı müharibələr nəticəsində ölkədəki qul axınının sayı artmağa başlayır, yəni ölkəyə daha çox qul gəlməyə başlayır və bu da kəndlərin qulların etirazına səbəb olur ki, Xan sülaləsinin dövründə bizim eranın 18-ci ilində qırmızı qaşlılar üsyanı baş verir. Bizim eranın 184-cü ilində isə sarı sarıqlar üsyanı baş verir. Sarı sarıqlar üsyanı isə nəticəsiz qalmır, düzdür, məğlubiyyətə uğrayır, lakin sarı sarıqlar üsyanı nəticəsində Xan sülaləsi devrilir, quldarların hakimiyyətinə böyük bir zərbə vurulur, artıq Çində quldarlıq ləğv olur, Çin keçilir feodalizm dövrünə və bizim eranın 3-cü əsrin əvvəllərində də Xan sülaləsi tamamilə devrilir. Çin yenidən parçalanır o əvvəlki dövrlərdə olduğu kimi xırda-xırda dövlətlərə. Çinin mədəniyyətindən gəlin danışaq. Çində eramızdan əvvəl 2-ci minlikdən etibarən heroqlif yazılar meydana gəlir ki, ilk dövrdə kiminə qədər işarə var idi. İndi də heroqlifdən istifadə edir Çinlilər və mətnlər ümumilikdə bambuk ağac üzərinə yazırdı. Lakin imperatorun əmrləri isə heroqliflərindən məhz ipək parçalar üzərinə yazılırdı ki, artıq bunu qeyd edək, 2-ci minillikdə heroqlif yazılar meydana gəldi. Eramızdan əvvəl 1-ci minillikdə isə artıq Çində şəhər salma mədəniyyəti inkişaf eləyir və iri şəhərlər meydana gəlməyə başlayır. Həmçinin Çin ilk dəfə çay bitkisindən istifadə eləyibdi, kompasdan istifadə eləyibdi Çinlilər, kağızdan ilk dəfə məhz Çinlilər istifadə eləyibdi. Həmçinin Çinlilər eramızdan əvvəl 6-cı əsrdən etibarən artıq dəmir istehsalını öyrənmişdilər ki, eramızdan əvvəl 6-cı əsrdə həmçinin Konfutsi təlimi də yayılmağa başlayır. Konfutsi təlimi dedik ki, Sin sülaləsi dövründə qadağan olunur, Xan sülaləsi dövründə isə vadi ideologiya çevrilir. Dağlar və dənizlər haqqında kitab da yazılmışdır ki, burada coğrafi qeydlər öz əksini tapmışdır. 2-ci, 1-ci əsrlərdə Sima Tisyanın tarixi qeydlər əsəri qələmə alınmışdır ki, Sima Tisyanın tarixi qeydlər əsəri qələmə aldığına görə məhz Sima Tisyanı Çinin Herodotu da adlandırırlar. Hindistan Asiyanın cənubunda yerləşən böyük ölkələrdən biri olubdur ki, ərazisindən Hind və Qanq çayları axırdı. Həmçinin Hindistan ərazisində hər zaman zirvəsi qarla örtülü olan Himalay dağları yerləşirdi ki, Himalay dağları Hindistanı məhz şimaldan gələn soyuq hava küllələrindən qoruyurdu. Ona görə Hindistanda qışda da havalar isti keçirdi. Həmçinin Hindistanda eramızdan əvvəl 3-cü minillikdə meydana gəlmişdi Mohenjo-Daro və Harappa şəhər mədəniyyətləri. Ki, Mohenjo-Daro'da su kanalizasiya sisteminin mövcud olması, su kəmərinin mövcud olması, Harappalıların öz yazılarının, ictimai binaların, 2 mərtəbəli evlərin olmağını qeyd edə bilərik. Lakin eramızdan əvvəl 2-ci minillikdə Harappa şəhərində yaşayan insanlar səbəbini bilmədiyimiz hadisələrdən dolayı Harappa şəhərini tərk eləmişlər. Harappa şəhər mədəniyyəti tənəzzülə uğramışdı. Və eramızdan əvvəl 2-ci minilliyin sonlarında, 2-ci minilliyin 2-ci yarısından etibarən Hindistana gəlir, məskunlaşır. Ari tayfaları. Ari tayfalarının gəlişi ilə Hindistan tarixində artıq yeni bir səhifə açılır. Ari tayfalarının gəlişi ilə yerli Hind xalqı ilə qaynayıb qarşılar və vahid Hind xalqı yaranır. Vahid Hind xalqı məhz Ari tayfalarının gəlişindən sonra yaranmışdı. Ari tayfalarına başçılıq edirdi racələr, lakin racə vəzifəsi sonradan irsi keçməyə başlayır və bu da Hindistanda ilk dövlətlərin meydana gəlməyinə gətirib çıxardır ki, eramızdan əvvəl 1-ci minlikdə artıq Hindistanda bir neçə dövlət var idi, lakin vahid dövlət yox idi. Vahid dövlətin olmamağı da Hindistanın xarici hücumlardan müdafiəsini çətinləşdirirdi. Bax, belə bir dövrdə eramızdan əvvəl 6-cı əsrin əvvəllərində məhz Hindistana yürüş eləyir Əhəməni hökmdarı 1-ci Dara. 1-ci Dara ölkənin şimal-qərb hissəsini ələ keçirdir, öz satraplığına daxil edir bu ərazini. Eramızdan əvvəl 327-ci ildə isə bölgəyə Makedoniyalı İskəndər hücum eləmişdi. Lakin Makedoniyalı İskəndər də böyük müqavimətə rast gəldiyi üçün ölkəni tamamilə işğal eləyə bilmir. Makedoniyalı İskəndərin ölümündən sonra isə artıq ölkədə çıxışlar baş verir ki, həmin o çıxışlara başçılıq edən şəxslər içərisində xüsusilə fərqlənirdi Çandraqupta. Çandraqupta eramızdan əvvəl 317-ci ildə Marya sülaləsinin əsasını qoyur. Marya sülaləsinin əsasını Çandraqupta qoymasına baxmayaraq, Marya sülaləsinin ən məşhur nümayəndəsi hesab olunur Aşoka. Aşoka isə Hindistanı ilk dəfə eramızdan əvvəl 3-cü əsrin 2-ci yarısında vahid halda birləşdirmişdi. 3-cü əsrin 2-ci yarısında. Aşoka həmçinin buddizm dininin əsas himayədarı və təbliğatçısı da hesab olunur. Aşokanın ölümündən sonra isə artıq Marya sülaləsi də yavaş-yavaş öz gücünü qüdrətini itirir və 180-ci ildə Marya sülaləsi süqut uğrayır. Həmçinin Aşoka öz fikirlərini xalqa çatdırmaqdan ötəri ölkənin 33 bölgəsində
33 kitabə qoydurmuşdu ki, Aşokanın dövründə qeyd edə bilərik ki, 4 şir heykəli də hazırlanmışdı. 4 şir heykəli də məhz Aşokanın dövründədir. Hindistanın mədəniyyətinə nəzər yetirsək, Hindistan məhz şahmat oyununun, 4 növ qoşun oyununun ana vətəni hesab olunur, sıfır rəqəminin ana vətəni hesab olunur. Həmçinin asan hesablama qaydası məhz Hindistana aiddir. Hindistanlıların öz yazıları olubdur, lakin Finikiya əlifbası ilə də tanış olub Hindistanlılar. Bundan əlavə qeyd edə bilərik ki, Hindistanda eramızdan əvvəl 12-11-ci əsrlərdə yaranır, demək, Hinduizm dini. Hinduizm dini Hind xalqının formalaşdığı bir dövrdə yaranır. Hinduizm dininə görə əhali 4 təbəqə, yəni 4 kastaya bölünürdü və bu kastalara daxil olmayan şəxslər isə adlanırdı toxunulmazlar. Toxunulmazlar adlanmağında səbəb onların qeyri-adi bir vəzifələrin olmağı deyil. Sadəcə onlar ən seçili, ən pis işləri görürdülər deyə toxunulmaz adlanırdılar. İndi də Hindistanda il olub 2023, hələ də kasta sistemi davam edir bu arada. Lakin bu kasta sisteminə, bu ədalətsizliyə qarşı çıxan bir təlim də var idi ki, bu buddizm adlanırdı. Buddizm yəni bir növ desə Hinduizmin sanki bir əksidir. Hinduizm dininin bu arada orada baş Allah hesab olunur. Brahma kitabı isə adlanır Veda kitabı. Veda. Buddizm dinini isə Budda tərəfindən təbliğ olunurdu ki, Budda təlimi eramızdan əvvəl 6-cı əsrdə yayılmağa başlamışdı. Çində də 6-cı əsrdə Konfutsi təlimi yayılırdı. Budda isə artıq insanların əsl nəcabətinə görə yox, məhz əməllərinə görə, xeyirxah işlərinə görə bir-birindən fərqlənə biləcəyini qeyd edirdi buddizm dini. İndi də buddizm dini, buddizm təlimi məhz Hindistanda geniş yayılıbdır ki, bu arada Hindistanlıların dini dünya görüşləri, etiqadları Mahabharata və Ramayana eposlarında öz əksini tapmışdı. Növbəti videolarda görüşəndək, özünüzə yaxşı baxın, sağ olun, salamat qalın.